Dəyərlil izləcilər, hər vaxtınız xeyir olsun. Yeni yasamalda, metrodan, inşaatçı metrosundan piyada 6-7 dəqiqəlik məsafədə yerləşən binada satışa çıxmış 2 otaqlı, super təmirli mənzilimizi sizə təqdim edirəm. Mənzilimizin ümumi sahəsi 77 kvadratmetrdir, qanuni 2 otaqdan ibarətdir. 19 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Qaz, su, işığı daimidir. Digər blokların hamısının çıxarış verilib və Lakin e, bu blok çıxarışı qalıb. O da e, yaxın vaxtda inşallah veriləcəkdir. Mənzilimizin xol hissəsini sizə təqdim edirəm. Mənzilimizin xol hissəsi. Təvamızda şəbəkəmiz yığılmışdır. Mənzil super təmir olunub. Təmirdən sonra 1-2 ay yaşayış olur. Döşəməmiz palək parketdir. Başda ətraflı təqdimata Onda qeyd etdim, mənzilimiz 2 otaqdan 3 otağa düzəlməlidir. Əşyalı da satıla bilər, əşyasız da satıla bilər. Bura mənzilimizin qonaq otağı. Döşəməmiz palət parketdir. Gördünüz ki, mənzil qəşəng, soğundan təmir olunmuş mənzildir. Qonaq otağımız kifayət qədər böyük ölçülü, məlikdir. Mətbəximizi təqdim edim sizə. Mətbəximizə keçid qonaq otağımızdandır. Birbaşa çölə pəncərəsi var. Mətbəximizdən eyvamımıza çıxışımız var. Mətbəx mebəlimiz yığılıb. Keyfiyyətli materiallardan istifadə olunub. Döşəməmiz polut parketdir. 1-ci növ, günsüz polut parket. Bura mətbəx hissəmiz. Çox qəşəng təmir olunmuşdur mənzil. Gözoxşayan mənzildir. Yəni abayın rəngləri Seçimlər hamısı çox qəşəng, seçilmiş vəziyyətdədir. Xolest səmiz, sanitari qovşağımız. Buradan isə yataq otaqlarımıza keçidimiz var. Bura bizim uşaq otağımızdır. Uşaq otağımızın pəncərəsi digər yataq otağımıza açılır. Döşəməmiz palət parketdir. Burada şkaf yığmağa imkanımız da var hansının koridorda, kuiz bu sistemizdə. Burada da geniş şkaf yığmağa imkanınız var. Digər yataq otağımızı sizə təqdim edirik. Döşəməmiz parkettir, birbaşa çölə pəncərəsi var. İndi isə sanitar qovşağımızdan tanış olaq. Koridor xolusamız. <coughs> sistemimiz kombi sistemidir. Geniş sanitar qovşağımız var. Duş kabinimiz yığılmışdır. Aksessuarlarla təmin olunmuşdur. Döşəməmiz granit və istipoldur. Mənzil haqqında bir daha ümumi məlumatı qeyd etdim. Mənzilimiz yerləşir Yeni Yasamalda, İnşaatlar Metrosundan 5-6 dəqiqəlik məsafədə. 20 mərtəbə, 19 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. 77 kvadrat, 2 otaqdan 3 otağa düzəlmədir. Qazı, su, işığı daimidir. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaqdır. Sizdə satışda mənziliniz varsa, buyurub müraciət edə bilərsiniz. Həm video çəklişini, həm də satışını təşkil edə bilərik. Videonu bəyənib, kanala abunə olmağı unutmayın.